Keçin, xahişirim dağılsın. Xahişirim dağılsın. Zəhmət olmasa dağılsın. Anten dairələrinin mobil operatorlardan anten dairələrinin informasiyanın alınması Tofiq Yağulu məhkəmənin ilk günündən deyir ki, anten dairəsinə sorğu göndərin, onda həqiqət üzə çıxacaq. Nə dövlət ittiham üçün, nə hakim bu işdə maraqlı deyil və yenə gəldik, həmin vəsadəti təmin eləmədi. Demirsiniz Tofiq Yağulu cinayətkardır. Göstərin də o cinayətkardır. Göstərin o videoları. Bütün cəmiyyət də görür ki, bəli, Tofiq Yağulu bu cinayətkardır. Bu boyda polis idarəsində bir dənə şərəfli, bir dənə ləyaqətli adam çıxıb gerçəyə deyə bilmədi. Yəni, bəs polis işləməsə də o pulu qazanmaq olur. Amma adamın ləyaqəti olaraq Tofiq Yağulunun yüzünə durmaq bu qədər asan məsələ deyil. Üstəlik görünür ki, burada bütün şahidlərə hədə qorxu gəliblər. Təzik eləyiblər. Çünki onlar bazarda bəlcə bir obyektləri və Siz özünüz bizə hörmət istəyirsiniz. Siz özünüz qanun pozursunuz. Tofiq bəyə azadlıq. Bütün siyasi məhbuslara azadlıq tələb edirik.